François rəssamlıq karyerasına 2 il öncə başlayıb. Bu tənbəl ayı unikal rəssamlıq istedadına malikdir. Onun sahibi Stacy Tabellaro'nun dediyinə görə bu təbii bir davranışdır. They've got big big lungs and they can suck things up and then in the same breath they can Onların ağciyərləri olduqca böyükdür. Hər nəfəsdə çox hava alırlar. Biz boya doldurulmuş borulardan onların nəfəs buraxmasını istəyirik. Beləliklə, kətan lövhə üzərində maraqlı rəsmlər alınır. Smithsonian Milli Heyvanxanasında çox çeşitli incəsənətlə məşğul olan heyvanlar var. Onlar toksinsiz yağlı boyalardan istifadə edir. Bəziləri pəncələri və dırnaqlarını işə salır. Aranqutanlar və qorillalar isə fırçadan istifadə edir. Lakin insanlar kimi heyvanların heç də hamısı rəssamlıqla maraqlanmır. Bu, Kenton Kearns'in fikridir. Painting is absolutely a choice. So it's very clear to us. Rəssamlıq seçimdir. Əgər biz heyvanların buna maraq göstərmədiyini görürüksə, işi o an dayandırırıq. Bu imkanı başqa heyvanlara veririk. Tabellaro deyir ki, 24 yaşlı François gördüyü işdən zövq alır. When I set up the materials for a painting activity, Mən rəssamlıq əşyalarını gətirdikdə, o tez onların yanına gəlib hazır olmasını gözləyir. Hər dəfə belə edir. Rəsm əsəri hazır olduqda onun gözlərini izləyirəm. Musiqi də bu proqramın bir hissəsidir. Heyvanat bağçasının zənginləşdirmə və təlim komitəsinin rəhbəri Tabellaro deyir ki, heyvanların fiziki və zehni inkişafı gündəlik fəaliyyətdir. Təlimçilər bir çox vasitələrdən istifadə edir. Kearns isə bu proqramın digər imtiyazlar da bəxş etdiyini deyir. Heyvana baxanla heyvan arasında hər bir fəaliyyət dərin rabitəyə yol açır. Misilsiz rəsm əsərləri zoopark ziyarətçiləri arasında olduqca populyardır. Bu əsərlərin satışından əldə edilən gəlir heyvanxananın maliyyə fondunu zənginləşdirir. Vaşinqtondan Sevda Əliyeva, Amerikanın səsi.